Deyəsən bu yara axırda məni kör eləyəcək. Bundan sonra muxtarı bir gözlü qəbul eləmək məcburiyyətindəsiz. Sənə arzuna çatmaq üçün iki göz lazımdır. Odur ki, şübhən olmasın. Bu yara gözünü kör eləyə bilməz. Yadındadır, mənə nigahlandığın gün səndən nə soruşmuşdum? Bəli. Soruşdun ki, Ömrə, niyə məqam, mənsəb sahibi və şahzadə elçilərin olduğu halda bir əkinçinin arvadı olmaq istəyirsən? Atam əsəbləşib məni dəli adlandırırdı. Sən dəlisən, Ömrə. Bu qədər məqam və mənsəb sahibi olan cavanlar sənin həsrətini çəkirlər. Sən də o tələf iyi verən bir əkinci kişidən yapışmısan, deyirdi. Bilirsən, Ömrənin özü kimi olan qızlardan fərqi bu idi. Onlar ər axtarırdılar. Mənsə həmsəfər. Onlara bir yastığa baş qoyan lazımdı, mənə həmrah. Mən elə bir hədəf arzusunda idim ki, nişanəsi əlinin eşqidir. Muxtar iki alovlu gözləri bir bəhanə idi. Seçimimdə yanılmamışam. Gözünün yarası mənə şahiddi. Qulaq as, mənim həyat yoldaşım. Sübh açılar açılmaz yola düşürəm. İnşallah hara? Sirrimi təkcə sənə deyirəm, Əmrə. Mən Məkkəyə gedirəm. Onda mən də həmsəfər olaram, dost. Bəs səfərə tək çıxacaqsan? Tək deyiləm. Sən qəlbimdəsən. Kaş sənin yanında ola biləydim. Əmrə. Ömər Səd və Şümr İbn Zilcövşən kimiləri yolumun üstündə tələ qurublar. Sən olsan, onların tələlərindən qaça bilmərəm. Sən zindanın çətinliyindən və Meysəm Təmmarın vədəsindən danışdın. Bir halda ki, Kufədən qaçmaq istəyirsən, qiyam vəzifən necə olacaq? Hal-hazırda qiyam üçün şərait münasib deyil, Ömrə. Mənə bu qiyam üçün ən azı 2-3 il lazımdır. Eşitmişim, Ali Zübeyir Məkkədə Yezidə qarşı müxalifət bayrağı qaldırıb və Yezidilərlə müharibəyə hazırlaşırlar. Odur ki, mən Məkkəyə gedirəm. Mümkün olsa Zübeyirin oğlu ilə razılığa gələcəm və Yezidin burnunu yerə sürtəcəm. Kaş Məkkənin əvəzinə İrana gedəydin, Muxtar. İranda öz məqsədinə daha tez çatardın. Sən haqlısan, Ömrə, əgər qəlb evimi təmizləmək istəməsəydim. Amma ruhumu zəmzəm suyu ilə yumağa gedirəm. Əbu İsaqın sənlə öz məqsədi barədə danışması qeyri-mümkündür. Görünür, zərbini yaxşı tanımamısan. Zərbini tanımamağın bir yana, Əbu İsaqı da tanımamısan. Əbu İsaqı mən böyütmüşəm, bacı oğlu. Hə, sən nə bilmişdin?